Salam, axşamınız xeyir. Demək, ardıcıl ədədlər dərsinə davam edirik videolarımıza. Videolarım xoşunuza gəlsə, izahlarım xoşunuza gəlsə, bəyənin, abunə olun. Deyir ki, əmr deyir, xahişdir. 240-dan sonra gələn 2 ardıcıl tək ədədin cəmi. 240-dan sonra hansı ədəd gəlir? 241 da 242 yazmıram, ha, bura. Çünki burada 2 tək ədəd deyir. Tək ədəd olacaq 243. Deyir, bunların cəmi, hələ bunların cəmini tapaq, eləyir 484. Hə? 484. Rəqəmləri müxtəlif olan ən böyük 3 rəqəmli ədəddən neçə vahid azdır? Rəqəmləri müxtəlif olan ən böyük 3 rəqəmli ədəd hansıdır? Deməli, 9... 8, 7. Budur da. Bundan neçə vahid azdır? Hesab. 987-dən çıxıram 484-ə. 3, 0, 5. 503 vahid. Cavab oldu C variantı. Sonra növbəti suala baxaq. Deyir ki, 3 ardıcıl cüt ədədin cəmi 234-ə bərabərdir. Bu ədədlərdən ikincinin rəqəmləri cəmini tapın. 3 ardıcıl deyirsə 1, 2, 3. 3 ardıcıl, görürsün, cüt deyir. Cüt. Yadınızda saxlayın. Bax, cütdə desə, bax, cüt. Təkdə desə. Təkdə desə. Bu rəqəmlər 2-2 artacaq. Niyə? Bax, məsələn, bax, cüt 70. 70-dən sonra nə gəlir? 72, 74, cüt deyib axı, 76 və yaxud tək. Məsələn, 7, 9, 11, 13 və belə davam edəcək. Görürsün, minus 2, minus 2. Tək cüt deyəndə 2-2 artır. Amma deməsə, desə ki, 3 ardıcıl, boş desə ardıcıl desə, bu 1-1 artacaq. Bunu da bilirik də. Niyə? Çünki məsələn, bax, 100, 101, 102, görsən 1-1 artır. İndi bizdə cüt dediyinə görə, cüt dediyinə görə, birinci ədədi götürürəm x. İkinci ədədimiz olacaq x üstə gəl 2. Üçüncümüz olacaq x üstə gəl 4. Bunların cəmi deyib nə qədər? 234. Yazıram buradan. Boş yer var. Hə. X üstə gəl və birinci ədəd. X üstə gəl 2, ikinci ədəd. Üstə gəl. X üstə gəl 4, üçüncü ədəd. Bərabərdir neçəyə? 234-ə. X, X, X. Elədir 3, X. Bərabərdir 234. Çıxılsın 2, çıxılsın 4. 3x də bərabərdir 228-ə. Hə, elə edir də 228-ə. X bərabərdir 228 bölünsün 3-ə. 7, 3-ün 21, 18, 6 dəfə. 3, 6, 18. Deməli, birinci ədədimiz oldu 76, ikinci oldu 78, üçüncü oldu 80. Bizdən nə soruşur? Bu ədədlərdən ikincinin, ikinci budur, ikincinin rəqəmləri cəmini tapın. Rəqəmləri cəmi də odur ki, 7-nin üstünə 8 yer, eləsin 15. Cavabım oldu D variantı. Keçək növbəti misalımıza. Deyir ki, deyir, 4 vahid artan sıra ilə düzülmüş ardıcıllığın ilk 3 həddinin cəmi 63-ə bərabərdir. Bu ardıcıllığın 5-ci həddini tapın. Yaxşı. Olsun. 4 vahid artan sıra ilə düzülmüş, bax, 1, 2, 3, 4, 5. Hələ 5 mənə lazım deyir. Ancaq yazdım. 4 vahid artan sıra ilə. Bax, x, birinci x-dir. İkinci olacaq x üstə gəl 4. Üçüncü olacaq x üstə gəl 8. X üstə gəl 12. 4-4 gəlləm də bunun üstündə. X üstə gəl 16.
Düzdür? Bax, bizdən bunu istəyəcək. 5-ci, bu ardıcın 5-ci həddini deyir tap. Hə, nəysə. Deyir ki, 4 vahid artan sıra ilə düzülmüş ardıcılığın ilk 3 həddinin cəmi. Bax, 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 bunu istəyir. Bunun cəmi deyir nəyə bərabərdir? 63-ə bərabərdir. Da bunları 5-in də gəlmir, nə üst-üstə. Çünki ilk 3 həddinin cəmin deyir. Birinci hədd üstə gəl, ikinci hədd üstə gəl, üçüncü hədd bərabərdir 63-ə. 1, 2, 3, 3 çıxıs bərabərdir 63 çıxılsın. Hələ bunları onu da belə toplayaq da. 12, 3 çıxıs da bərabərdir 63-dən 12 çıxandı 51. X bərabərdir 51-i bölürəm 3-ə, X bərabərdir 17-yə. Aparıb hamısını bir-bir qoymuram yerinə. Məndən 5-ci həddi istəyir. Bunun yerinə qoyuram 17. X 17 tapdım da, düzdür. 17-nin üstünə 16-nı gəlirəm. Eləyir neçə? 33. Cavabım oldu 33. Var burada. Hə, var. A bəndi. Cavab oldu A bəndi. Əssalam. Növbəti suala baxaq. Deyir, bir-biri ilə 3 vahid fərqlənən 3 var. 5 ardıcıl ədədi. Bax, görürsən, ardıcıl deyib. Burada tək demir, cüt demir, hələlik demir də. Yəni, burada bax, bir-biri ilə 3 vahid fərqlənən 5 ardıcıl ədədin ən böyüyü, rəqəmləri müxtəlif olan ən kiçik 3 rəqəmli tək ədəddir. Qoyum, nəsə, bu yazım mən. 1-1 3 vahid fərqlənən 5-5-dən 1, 2, 3, 4, 5. Bax, bu. Deyir ki, hə, ən böyüyü, bu da bundan söhbət gedir, bu, ən böyüyü, rəqəmləri müxtəlif olan ən kiçik 3 rəqəmli tək ədəddir. Hansıdır ki, rəqəmləri müxtəlif olan ən kiçik 3 rəqəmli ədəd, tək ədəd? 103. Burada tapdıq da bunu. Bu ədədlərin ən kiçiyi, ən böyük, ən kiçiyini tapaq. Demək, bu olacaq 100. Düzdür, hel olur da. Bu olacaq 97. 3 vahid fərqlənən axı. Bu olacaq 90. 94. Bu olacaq 91. Düz yazdım da. Hə, 91. Həni oxuyaq. Bu ədədlərin ən kiçiyi, ən böyük 2 rəqəmli ədəddən, ən böyük 2 rəqəmli ədəd hansıdır? 99. Sıxıram 91-i. Neçə vahid azdır? 8 vahid. Cavab oldu D variantı. Girin dilədi ya bizə. Hə, keçək növbəti misalımıza. Kağızlarım da var. Deməli, ardıcıl 4 tək ədədin ən böyüyü ilə ən kiçiyinin fərqi neçədir? Ardıcıl 4 tək ədədin ən böyüyü ilə ən kiçiyinin fərqi. Nətər oldu bu? Ən böyüyü ilə ən kiçiyinin fərqi. Tutaq ki, 1, 3, 5, 7. Onda fərqi 6 olur da bununla. Ən böyüyü burada, ən kiçiyi burada. İndi bir dənə də başqasını yoxlayaq. Deməli, məsələn, 17, 19, 21, 23. Burada 23-dən çıxıram 17-ni. 6 eləyirdi onda. Burada da 6 elədi. Deməli, nə eləyirik? 4 dənə ədəd götürürük, ardıcıl. Bu suala baxmamışam. Birinci dəfə də baxıram belə suallara. Deyir ki, görsə heç nişanlamamışam da bunu. Deyir ki, ardıcıl 4 tək ədəd. Bu 2 dənə misal yoxladım, bir dənə də yoxlaya baxaq. Məsələn, nə yazaq bura? 101, sonra 103, 105, 100, neçə gəlir 105-də? 107. Həqiqətən eləyir də bu dəfə 107-dən çıxıram 101-i. Cavab hamısını deyə də 6-cı. Mən cavab 6-cı variantı. 4 dənə ədəd götürürəm, yoxlayıram. Vəssalam.
206-ya baxaq. Ardıcıl 3 natural ədədin cəmi budur. Ardıcıl 3 natural ədəd. Bu ədədlərdən ən kiçiyini tapın. Deməli burada bizə demir də tək cüt demir. Dedi ki, tək cüt deməyəndə 1 2 3 sənə. Tək cüt deməyəndə buna deyəcəm x, buna deyəcəm x üstə gəl 1, x üstə gəl 2. Çünki bunlar 1-1 artır. Bunları toplayaq. Toplayanda da cəmi eləyir 99. Yazıram x üstə gəl, x üstə gəl 1, üstə gəl x üstə gəl 2. Bərabərdir 99-a. 1, 2, 3 x bərabərdir 99 çıxılsın. 1 bu da 1, 3. 3 x bərabərdir 90. X də bərabərdir 30-a. Deməli, biri 30-dir, biri 31-dir, biri də 32-dir. Nə istəyir? Bu ədədlərdən ən kiçiyi neçədir? Ən kiçiyi 30. C variantı. Sonra nədir burada? 207. 207-də nə deyir? 2 ardıcıl cüt ədədin cəmi 1, 2. Cüt dediyinə görə belə olacaq. Düzdür? Düzdür. 282 ədədinin 3-də 1-inə bərabərdir. Bunda 282-nin x üstə gəl, x üstə gəl 2 bərabərdir. Bunun 3-də 1-ini tapmalıyam. 282-ni bölürəm 3-ə. Deməli, 9, 27, 1, 12 ilə bölünsə 4 dəfə. 3, 12, 94. Düzdür, düzdür. Buradan x, bu da x. Elə də 2x bərabərdir 94-dən çıxıram 2-ni. 2x bərabərdir 92-yə. X də bərabərdir 92-ni bölürəm 2-yə. X də bərabərdir 46-ya. Hə? Birinci 46-dır, ikinci də 48-dir. Nə istəyir? Bu ədədlərdən kiçiyini tapın. Kiçiyi hansıdır? Bu da 46. Da D variantı. Sonra növbəti sualımız hansıdır? 208. Bunu nişanlamamışam axı. Nəysə, yoxlayıram. Yazıram bunda. 3 ardıcıl tək ədədin 3 ardıcıl tək ədədin cəminin 4-də 3-ü bax 4-də 3-ü ikinci ədədlə 45-in cəminə bərabərdir. Bu ədədlərdən ən kiçiyi hansıdır? Hə, bir dənə yazırıq. Bax. 1, 2, 3. Düzdür. 3 ardıcıl tək ədəd. Demək, birinci olacaq 2. İkinci olacaq x üstə gəl 2, x üstə gəl 4. Görə nə deyir? 3 ardıcı tək ədədin cəminin 4-də 3-ü. Bunların cəmini, bunların cəmi görə nə qədər edir? Cəmi edir 3x üstə gəl 6. Başa düşdünüz? Hə, 3x üstə gəl 6. Bunların cəminin 4-də 3-ü, 4-də 3-ü. Bax, 4-də 3-ü deyəndə bunu vuracağım. 4-də 3-ə. Düzdür? Düzdür. Cəminin 4 cəmi 4 ikinci ədədlə ikinci ədəd hansıdır? Bu da bu. X üstə gəl 2. İkinci ədədlə 45-in cəminə bərabərdir. Üstə gəl 45-ə bərabərdir. Bax bunlara bərabərdir. Elə bil x üstə gəl 47-yə bərabərdir də 45-in üstündə. Nəysə bu babı bu tənlik. Bu tənliyi həll etmək lazımdır. Aparıb rəqəmləri də qoyuram yerinə və tapıram. Bunu necə eləyək? Bunu 4-ü ləğv eləmək üçün bütün rəqəmləri vururam 4-ə. Bu tənliyi buradan bura qədər hamısını vururam 4-ə. Deməli, x-i 3x-i bunu 4-ə vuranda eləyəcək 12x üstə gəl. Bunu 4-ə vururam. Bu mötərizən qoqasını. Bu 4-ə vuranda eləyir 24. Vurulsun. Bunu 4-ə vuranda 3 gedəcək buradan. Bərabərdir. 4 x üstə gəl 8 üstə gəl. Bunu 4-ə vuranda 180. Hə? Çəkək. 180. Deməli, buranı vuracaq. 36 x üstə gəl. Bunu 4-ə vuranda 72. Bərabərdir. 4 x üstə gəlinsin 8 üstə gəlinsin 180. Deməli, buradan 36 x çıxılsın 4 x bərabərdir. 188, bunları topladım, çıx 72. 32 x bərabərdir, 188-dən 72-ni çıxıram, qalır 116.
Ha? 116. X de beraberdir. 116'ını bölürüm 32'ye. Elin neçə? 116'ını 32'ye bölünmür ha Cevap tamla verilib. Yox. 3 dəfə 3 düz çıxdım da buna.